Arkadaşlar, bugün mən sizə kağızdan tanqı düzəldilməsini göstərəcəyim. Bizə ilk olaraq bir ədəd adıq vərəyi lazımdır. İlk olaraq bu iki ucu bir-birinə yüz-yüzə dayanacaq formada qatlayırıq. Daha sonra bunu çevirib buradakı uca qatlayırıq. Eyni gedişatı o birisi tərəfdə də eləyirik. Eyni gedişatı o birisi tərəfdə də eləyirik. Gördüyünüz kimi elədim. Sən belə qatladığımız hissəni bir də geri olacaq formada belə qatlayırıq. Eyni şeyi o birisi tərəfə də eləyirik. Gördüyünüz kimi elədim. Sonra bu bayaqdan elədiyimiz kağız bu formaya qaldı. İndi bu tərsini çevirib bu iki ucu bir-birinin içinə keçiririk. Qoşma. Gördüyünüz kimi belə bir forma alındı. İndi onun bu hissələrini şişirdirik. Bir şey öbürsü tərəfi deyilirik. Gördüyünüz kimi biraz qalxdı. Gördüyünüz kimi tanqın əsas yerini hazırladıq. İndi bizə bir ədəd silindir formasında qələm və bir ədəd dəftər vərəyə lazımdır. İç. Buyur qardaşım. Dostlar, bu arada kanala like atıp abone olmayı unutmayın. Buyur qardaşım. Bu arada kanala like atıp abone olmayı unutmayın. Buyur qardaşım. Bu arada dostlar, kanala like atıp abone olmayı unutmayın. Sağ ol. Sağ olun. İndi elimizdeki defter ve kalemle bir-birinə tutuzdurub, sonra fırlayırıq. Gördüyünüz kimi fırladım. İndi buradaki yapıştırıcı ilə dəftərin ucunu bağlayırıq. Gördüyünüz kimi indi bu ikisini yapıştırırıq. Və indi burada artıq olan hissələri qayçı ilə kəsirik. İndi gördüyünüz kimi kəsdim. Sonra tankın bədən hissəsinə qoyuruq. Gördüyünüz kimi tankımız hazırdır. Gördüyünüz gibi tankımız hazırdır. Sağ olun, salamat kalın.